Salam, hər vaxtınız xeyir. Gözəl Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayım. Deyəcəksiniz ki, iki gündür Maksud Mahmudov haradaydı. Səhhətimlə bağlı biraz narahatçılıq vardı. İndi şükür Allaha. Əziz izləyicilər, bu günləri ayın 13-ü bütün mətbuatda dərc olunur ki, bu şərəfsiz Azərbaycanın qatı düşməni Əli Həsənovun 7 dənə şirkəti əlindən alındı. Mən buradan izmin tuturam Azərbaycanın güc strukturlarına. Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyevə, Baş prokuror Kamran Əliyevə və Daxili İşlər Nazirliyi Vilayət Eyvazova. Siz bilmirdiniz ki, bu Azərbaycanın qatı düşmənidir. Niyə icazə verirdiniz Azərbaycanın sərhədlərini kənara çıxsın? Niyə? Bu necə ola bilər? Bu boyda dövlətin üçüncü, dördüncü şəxslərindən birinin bu qədər varı dövləti hardan ola bilər? Bax, mənə bu sual maraqlandırır. Bizi kimi bir dənə düz sözü deyənləri o dəqiqə Interpola verirsiniz, bütün dünyanı ayağa qaldırırsınız ki, onlar tutub Azərbaycana gətirməlidirlər, biz qatı cinayətkarıq və məni kimi minlərlə Avropada köhnə 15 post-sovet dövlətində yaşayanlar. Amma sizin içinizdən çıxıb qaçıb, hakimiyyətin əleyhinə oyun oynayanlar, əsl ermənidən maliyyələşdirənlər, bu Əli Həsənovlar, niyə onlara Interpola vermirsiniz? Niyə? Halbuki 2020-ci il 3 ay bundan qabaq mən hər şey faktla danışmağa xoşlayıram. İstanbulda böyük bir otel və restoran aldı 60 milyona. Həmin bu yumurtabaş şərəfsizin 60 milyonu hardan ola bilər? Hörmətli Əli Nağıyev, hörmətli Vilayət Eyvazov, hörmətli Kamran Əliyev hardan ola bilər 60 milyonu? Hansı məmuru dövlət təhlükəsizlik xidməti gedir tutur, milyonları, milyardları çıxır? Bəlkə səhv danışıram. Siz niyə görə bizim kimi doğrudan da mən elə özümlü vətəni sevən oğlanları, məni kimi milyonlarını incidib Azərbaycandan küçələrə salmışsınız, amma qatı cinayətkarı sərhəddən buraxırsınız, sonramdakı mətbuatda dərcəsi ki, 7 dənə bunun şirkəti əlindən alındı. Bu düzdürmü? Siz bilmirdiniz mi, onun oğlu, onun özü əsil FETÖ-çudur, əsil FETÖ-çulara qulluq eləyəndir, hə? İndi durumu sanma danışırsınız ki, 7 şirkəti alındı. Siz bilmirdiniz ki, onun baldızı təhsil nazirinin mavinidir. Siz bilmirdiniz ki, onun oğlu Xəzər TV-nin böyüyüdür. Bütün tayfalar sizin işlərinizdən bir çoxları hamısı belə quldurlardı. Buradan tutursunuz, buradan Ali Məhkəmə bıraxır. Buradan Dövlət Təhlükəsizlik Xidməti, buradan Daxili İşlər Nazirliyi, buradan prokurorluq tutur. O yandan Ali Məhkəmə, Ramiz Rzayev hamısını bıraxır. Bu düzdür, bu həqiqətdir. Gəlin götürək, Eldar Mahmudovun cinayətlərinin sayı hesabı yoxdur. Çovdarova 15 il mi 12 il iş verildi, koronavirusla bağlı çıxardıldı. Məgər Çovdarov yaşlı bizim türmədə olanda azdı mı günahsız həbs eləyib həmin bu Əli Həsənovlar, həmin bu Eldar Mahmudovlar, həmin bu Ramiz Şərəfsiz Mehdiyevlər? Hə? Hörmətli Əli Nağıyev, hörmətli Kamran Əliyev, hörmətli Vilayət Eyvazov, mən Maksud Mahmudov səhv danışıram. Sizlər doğuşana qaç qaziyə tut, yığışdırın bunu da. Niyə görə bizim kimi adamları, bizim kimi oğlanları siz inci salırsınız vətənimizdən, torpağımızdan? Niyə? Bizlər neynəmişik? Bu istəyir qaliblər, Süleymanlar, Orxanlar, bütün Vidadi İskəndərləri deyim, bütün Sevinç Osmanqızın deyim, bütün adı çəkmədiklərimi deyim və yaxud vabşir siyasətə qatışmayıb inci küsüb gedənlər. Niyə görə onları siz belə inci salmışsınız? Özdür, halbuki bizdə olan vətənə sevgi sizin məmurlarımızın heç birində, birində, ikisində ola bilər. Niyə belə eləyirsiniz? Niyə? Əli Həsənovu tutub gətirmək Azərbaycana məyər azdı mı? Bir açın, yoxlayın, onun işlədiyi dövrdə nə qədər adamlar zakazdan həbs olunub. Nə qədər? Araşdırın. Heç olmasa bundan sonra araşdırın ki, həmin adamları baxsın ki, niyə görə tutuldu? Bunu kim zakaz elətdirdi tutuldu? Niyə görə? Eldar Mahmudov iş adamlarının belini qırmadı. Sirins, dizin dizin ağlatdı. Dizin dizin. Eldar Mahmudov həmin o qarib sənir köppəy oğlu. Hamını diz çöktürdü. Bu nə qədər olacaq? Gülməli deyə 7 şirkəti əlindən alındı. Sizlər bilmirdiniz mi onun bu qədər şirkətləri var Bakıda? Sizlər bilmirdiniz ki bütün bu qədər Azərbaycanın büdcəsini talayır. Bilmirdiniz sizlər. İndi gedəndən sonra danışırsınız. Daldan atılan daş topuğa dəyər. Bax, mən bunu demək istəyirəm. Bu düz deyil də. Onda sizə biləm ki, biz vətən xainləri. Bizə ermənidən maliyyələşənlər deyirsiniz. Ermənidən maliyyələşin, Allah qalasını versin. Biz
Niyə görə bizim küsüb gedib Avropa ölkələrinə, niyə görə xaricdən təcrübət nədir onunla dolanmalıyıq? Bizim dövlətimizə bir gedib işləyib pulumuzu alardıq da. Niyə görə biz başqa dövlətlərdən yetim kimi qalmışıq, hə? Hörmətli İlham Əliyev, niyə? Nə qədər belə olacaq? Niyə biz bir yetim kimi olmalıyıq? Məmurlarımızın çoxu deyib dağıdıb. Hansını Ziya Məmmədovu çıxanları götürək, Zakir Karalovu götürək, istəyir o Usupov var idi, Ramin Usupovu götürək, prokuratura həmin o sonra Usupov var idi, birinci mavin onu götürək, hansını Fazili götürək, hansını götürək? Milyardlar verək, onların pulunun hesabına böyük bir Azərbaycan tikmək olar. Əli Nağıyev, mən sizi tərifləmirəm. Sizdən salam melekim qəti yox. Amma bilirəm ki, əsl çəkişsiz. Eldar Mahmudov vaxtından inciyib çıxıb gedmişdir. Ha, heç olmasa indi aid eləyində. Qorxursunuz. Amma boyda general polkovniksiz. Nədən qorxursunuz? Vilayət Eyvazov, nədən qorxursan? Ancaq mitinglərdə cəmaatı döydürməkdən başqa nə bilirsən? Nədən qorxursan? Bu kreso daimi döyül də. Valla daimi döyül. Hamımız ölüb gedəcək. Heç olmasa öləndən sonra rəhmət oxun. Sizin köhnə daxili işlər naziri Ramiso. Kim indi ona bir deyir? Sağ ol. Halal olsun kişi adamdır. Amma İsmət Qayıbovlar o dövrün o vertolyotda partladanlara ham deyir Allah rəhmət eləsin. Rövşən Cavadova deyir Allah rəhmət eləsin. A, belə də olmaz da. Belə də, valla belə də olmaz. Olmaz belə. Gülür adam. 7 şirkəti bağlanıldı. Bağlanmalı yoxsa siz istəsəz Afrikadan gedib adamı tapıb gətirərsiniz. Niyə istəmirsiniz? Niyə görə Eldar Mahmudov çöldədir? Niyə görə Çovdarov çıxandan sonra əlində bakal acıq verdidi, tost dedi. Bax, bulardı da, bular. Bəlkə yenə səhv danışıram. Yenə deyim Maksud Mahmudov, göndərin əsabələrinizi, gedib tutsun, gətirsinlər onu. Gətirsinlər. Sonra, siz bizlərə pis eləmirsiniz, siz gələcək, gələcək. Nəvələrinizə pislər edirsiniz, adını çəkdiyim iş adamla, adını çəkdiyim hüquq mühafizə orqanları. Siz daimi kresloda döyürsünüz və nəvələriniz gəlib nə baş prokuror, nə dövlət təhlükəsizlik xidməti, nə gəlib orada daxili işlər naziri olacaq. Həyatdır, bilmirsən, bir günə insan çökə də bilər, bir günə qalxa da bilər. Bir fikirləşin, birdən həyatdır da, mən heç bir nəvələrə, balalara, heç bunu arzanmam. Birdən hər şey itdi, oldu bir sadə adam. Və bizi kimi sadə adamların başına gətirilən məmurların oyunları, onların başına gəlsə, siz qəbirlərinizdə rahat mı yatacaqsınız mı? Bax, mən bunu demək istəyirdim. Ayıbdır, vallahi ayıbdır. Sağ olun, əzləyicilər.